Salam dostlar, axşamın xeyir olsun. Bu gün ayın 8-ci 8 iyul 2024-cü il həftənin birinci günüdür, iş gündür. 140.134 kişiylə yolumuza davam edirik. Eşq olsun, bizi bu rəqəmə çatdıran hər bir vətəndaşımıza təşəkkür edirəm, minnətdaram. Bizə yeni qoşulanlara da xoş gəldin deyirəm dostlar. 140.134 kişinin Azərfilm ailəsi ətrafında birləşməsi çox böyük bir uğurdu, onu biləsiniz. Niyəsini siz məndən yaxşı bilirsiniz. Təbii ki, adi belə bir kanal olsaydı, adi bir veriş olsaydı, televiziya proqramı olsaydı, bəlkə də milyonlarla adam toplamaq olardı, amma İctimai siyasi məzmunlu və müxalif yönlü belə bir kanalın ətrafında 140 min adamın özdə bilirsiniz, bizdə çox ağır mövzular olur, bəzən 2 saat, 3 saat, 4 saat bəzən müzakirələr, analizlər gedir. 3 min, 4 min adam, ən azı 3 min adam orta hesabına oturur, saatlarla bu analizləri izləyirlər. Bu, bizim ailənin, Azərfilm ailəsinin səviyyəsindən xəbər verir dostlar. Azərbaycanda 140.134 belə səviyyəli kişi var. Mən bundan fəxr edirəm, qürur duyuram. Eşq olsun hər birinizə. Dostlar, bu polis deməli məsələləri ilə bağlı hələ də cəmiyyətdə müzakirələr davam edir. Bizim bugünkü verişimizin adından gördüyünüz kimi Dövlət Miqrasiya Xidmətində uzun müddət tətbiq edilən bir belə deyək də İş metodu deməyim buna, əxlaqsızlıq yuvasından sizə xəbər verəcəm və dövlət səviyyəsində kimlər bu işlə məşğuldur və bunu niyə eləyiblər? Bugün də o təcrübə davam edir və əxlaqsızlıq daha doğrusu davam edir. Amma ilk növbədə istərdim ki, bu polis problemləri ilə bağlı cəmiyyətin reaksiyalarını sizə tanış edeyim. Mövsüm Məmmədov adı bir Facebook istifadəçisi dostlar. Öz səhifəsində dönən bunları yazıb. Qazi intiharları kimi bu tipli hadisələr də adiləşdi artıq. Son 5 gündə polis ölümləri ilə bağlı 3-cü hadisədir. Oxaz xəbər verir ki, iyun 6-sında saat 24 radələrində paytaxtın Suraxanı rayonunda axtarışda olan 1983-cü il təvəllüdlü Mehman Səlahəddin oğlu Məmmədov polis əməkdaşı tərəfindən saxlanılarkən üzərində olan kəsici alətlə müqavimət göstərərək polis əməkdaşına xəsarət yetirib. Ağır xəsarət alan polis kapitanı Fəxrəddin Nəsirov xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Dostlar, mənim aldığım məlumatlara görə bu verilən rəsmi informasiya həqiqət uyğun deyil. O adam axtarışda olduğuna görə güyə saxlanmağa cəhd edilməyibdir. Əksinə, bu polis zəbiti kimdirsə, həmin o Mehman Məmmədov deyilən adamın anasına qarşı əxlaqsızlıq eləyibdir. Təzir göstərib nəsə eləyibdir ki, səhər 12-də evlərinə girib, bilməm nə məqsədlə, adım belə qoyublar, güya ki, 8 nəfərdən 8 dəfə məhkum olub, nə eləyibdir. Bunlar hamısı polisin qanunsuz hərəkətlərinin nəticəsidir. Uzun müddət biz deyidik, gözlənilirdi, olacaq və bundan sonra da bu şeyə davam edəcəkdir. Artıq cəmiyyət başa düşdü, gəlib doyubdu, o doyma həddi deyək də buna biz. Bugünə qədər, bilirsiniz, intihar edirdi adamlar, qazilər, bundan sonra intihar olmayacaq. Bundan sonra artıq əks müqavimət başlayacaq. Bunu alimlər də sübut edirlər ki, cəmiyyətdə həmişə belə bir proses olur. Cəmiyyət əvvəl özünə qapanır, intiharlar başlayır, pasivləşmə olur, sonra o doyur, o hissdə doydurur cəmiyyəti. Və başlayır tamam başqa bir proses ki, mən niyə özümü öldürürəm, mən niyə görəm onsuz da təzik altındayım, heç olmasa müqavimət göstərim, intiqam alım və s. Ona görə də, dostlar, bundan sonra da polisə müqavimət, polisin qanun hərəkətlərinə müqavimət artacaq da cəmiyyətdə. Mən ona görə də polisdə işləyən ləyaqətli insanlara burada müraciət edirəm. Əgər həyatınız sizin üçün şirindirsə, əzizdirsə, sadəcə ərzə yazın, o alçaq rejimdən, əməkdaşlıqdan imtina eləyin. Yeganə yolu budur. Ermənilərdən bəzi şeylər öyrənməliyik, dostlar. Bir baxın, ermənilərin təcrübəsində bu bir neçə dəfə olubdur. Baş nazir istifa vermək istəmir.
Paşinyanla söhbət getmir. Paşinyanın qabaq. Onu istifaya məcbur eləmək üçün nə olur? Onun ətrafındakı insanlar hamısı istifa verir, onu təhlillər. Adam məcbur qalır, gördə ona əməkdaşlıq eləyən yoxdur, çıxı gedir. Bugün Azərbaycanda da məsələn, heydərizmdən xilasın ən qansız yolu bu olardı təbii ki. Heç kəs buna əməkdaşlıq eləməz, eləməliyimdən. Nazirlər hamısı istifa verərdi, nə bilim, vəzifə şəxsləri istifa verərdi. O adam görərdi ki, bunun əmrinə tabi olan yoxdur, bundan işləyən yoxdur. Heç kəs işləmir bunu, istəmirlər. Bunun əmrini icra edəmirlər. Bunun tapşıqlarına görə rüşvəti yığıb o piramida ilə onu ötürmürlər və s. Adam məcbur qalıb təhlilənə çıxacaqdı. Bundan gözəl üsul yoxdur, amma çox təəssüf ki, biz millət olaraq hələ belə şeylərə hazır deyilik. Bu mədəni millətlərə, ermənilər kimi mədəni millətlərə xastı belə hərəkətlər. Bizdə hələlik istifa mədəniyyəti belə formalaşmayıb. Nə qədər acı olsa da, biz bunu etiraf edəməliyik, dostlar. Ona görə də bu hadisələr davam edəcəkdir bu polisə müqavimət. Çünki polis də öz qanunsuz hərəkətlərini davam elətdirir. Bu dəqiqələrdə mənə bir məlumat atmışlar. İndi imkan tapsam, rejissorumuzdan xahiş edirəm, əgər onun əlinin altı belə bu kadrlar varsa, yayılır çünki sosial şəbəkələrdə. Siz bilirsiniz, bir həftə bundan öncə Sumqayıtdan məlumat yayıldı ki, bir ana müsahibə verdi. O bir xəstə oğlu kafedə ya çayxanada əqli cəhətdən zəif bir övladını ələ salmağa başlayıblar polislər. İncədiblər, döyüblər. Qardaşı gəlib ki, bu xəstədir də, bu əl çəkim bununla ayıbdır şeylər. Həmin qardaşını polislər aparıb, Sumqayıt polisində döyə-döyə öldürüblər. Azərbaycan polisi nə bəyanət verdi? Azərbaycan polisi bəyanət verdi ki, buyurun, baxın, sağ sol. Baxın dostlar, ekranda gördüyünüz həmin kadrlardır. Həmin adamı polisdə tuturlar, aparırlar. Vəhşi dəsə döyə-döyə aparırlar, baxın. Nə elə şey olur? Müşahidə kamerasına düşən bu hadisə iyunun 14-də Sumqayıtda Çoroğlu küçəsində yerləşən kafenin yanında baş verib. Videoda polis formasında olan şəxslərin vətəndaşlara zorakılıq göstərdiyi görüntülənib. Az sonra hadisə zamanı döyülənlərdən biri Elvin İskəndərovun şəhərin bir sayılı polis bölməsində öldüyü xəbəri gəlib. Mənim balamı niyə o günə qoydular? Mənim balamın günahı nə idi? Xəstə qardaşım zaşsat eləyirdi də. Nəyə görə onu elə elədilər? Bu ərazidə olub hadisə. Bəs bu polis zorakılığı ilə üzləşən vətəndaşlar kimlərdir? Sumqayıtda yaşayan İskəndərovlar hadisə günü çayxanada oturublar. Orada olan qardaşlardan biri polislər tərəfindən döyüldüyünü iddia edən Turxan İskəndərov danışır ki, hadisədən az əvvəl qardaşları arasında mübahisə düşüb və polislər onlara yaxınlaşıb. Saxladı qayıtı ki, nə səs ki edirsiniz burada? Cəbrail qardaşım qayıtı ki, çıxın gedin burdan, sizin nə işinizə qalıb? Biz olsun... Bunlar qayıtlar ki, sən kimsən bizə nə deyirsən, nəsə deyirsən Cəbrailə. Cəbraili başladılar elə bir ki, itələməyə əllərlə ki, deyən görürüm, sən kimsən. Cəbrail də biraz birinci qrup əlildir, xəstə uşaqdır. Nəsə başladılar buna Cəbrailə hücum eləməyə. Turxan İskəndərov deyir ki, o və digər qardaşı Elvin əqli əlilliyi olan qardaşları Cəbrail İskəndərovu müdafiə etmək istəyərkən polislər üçünü də döyməyə başlayıb. Bunlar götürür bizi amansız dostuna verənsin, vurmaq, bizi döymək. Biz onlara heç bir müqavimət göstərməmişik. Yəni, Elvinlə mən. Cəbir də ki, başa düşmür, onun anlaqsız adamdır. Yəni, biz ona desəkdə, o bizə də söhür, nə bilim, həyətdə uşaqlara da. Amma onu yola verir ki, bilir ki, yəni, aqli zahiddən problemi vardır. Orada arvatlar deyirdi ki, 3-4 dənə milisidir şeylə. Nədir? Dubinka ilə. Elvinin deyir, ayaqlarına vurdular, kürəyinə vurdular. Elə vurdular ki, deyir, Elvin elə qışqırırdı ki, səsi deyir, dəhşət də o cür nə səs ondan çıxdı. Demək, onu vurublar, nə olubsa o uşağı, onda olubdu. Sonra həmin Mamet, nə bilim, o şey atıblar, fişəng deyil, nə bilim, güllə səsi kimi gəldi belə. Onu atıblar, 30-40 dənə polis gəlibdi. Mənim uşağım nə inəmişdi? Dostlar, Azərbaycan polisinin vəhşiliyini subut eləmək üçün mənə elə gəlir ki,
Bu gün sizə hər hansı ədəbə sübut təqdim eləməyə ehtiyac yoxdur. Siz Azərbaycan polisinin əxlaqına çoxdan bələzsiniz, 2003-cü ildə. Yazıq yalan muhtiyar hadisələrində. 2003-cü il prezident seçkilərindən başlayaraq, 2005-ci il Qələbə Kənd Teatrının qarşısını elədiyi vəhşiliklər, ondan sonra ta gəldi Gədəbəydə yaşlı qadının gözünə qaz sıxmaları və yaxud da yolda gedən adamları güya mitingə çıxanlara qarşı mübarizə ilə haç-paç eləyib, maşına basmaq, qadını yerinə sürmək, vəhşi dərsən sürmək. Rayonların birində bu kadrları yayılmış da gedirlər. Oğlanın gözünün qabağında anasını sürüb atırlar bu ayrı qadını. Sürüyürlər, yerinə rəsmi sürüyürlər. Bu polisə vətəndaş niyə hörmət eləməlidir ki? Bu polis axı hörmətə layiq deyil. Bu polis özünə hörmət elətdirmir, əksinə özünə nifrət yaradır. Mən istəyirəm diqqətən qulaq asas bu sujetə, mən Azadlıq Radiosuna minnətdarım, təşəkkür bildirirəm ki, daha geniş auditoriyaya bu məlumatları çatdırır. Nəyə görə? Gəliblər orada, başlayıb onlar da döyməyə, bunu da, onu da, bunu da döyüblər, onu da hamısını götürüb basıb aparıblar bölməyə. Turxan İskəndərovun sözlərinə görə polislər onları bölməyə aparıb orada da döyüblər və qardaşı Elvin İskəndərov zərbələrin təsirindən huşunu itirib. Ailəsi iddia edir ki, onu polis əməkdaşları döyərək öldürüblər. Qardaşımı Elvini elə pis başına yumruqlar vurdular. Elvin yıxıldı yerə, yıxılanda otaqda yerdə təpizat da vurdular böyrü başına. Təkilişdilər, beləncə çıxdılar. Nəsə belə çölə gördüm, nəsə elə dağılışan kimi oldular biraz. Sonra biz mən orada xahiş edirdim onlara ki, polis şey çağırın, skor çağırın. Biri qələvlərdən qayıdır ki, özünü aktyoruğa qoyub. Turxan, eşidirsiniz dostlar. Bu canlı şahidi deyir, qardaşım mənim gözümün qabağına döyüb öldürdülər. Dedim, hətta həkim çağırın. Adamlar bilirsiniz, İləm Əliyev axı bunlara söz edibdir ki, deyirsə ki, mən hakimiyyətdəyəm, sizi cəzalandırmayacağam, mən istəyirəm bu millətə. Millətdə kişiyi var, qeyrəti var hər adam, hər adam üzmənliyi var. Ola bilsin ki, kimsə dözsün alçalmasına, kimsə dözməz. Kimsə intiqam almaq fikrinə düşəcək, mütləq düşəcək və bu onun haqqıdır, dostlar. Bu onun haqqıdır, bəli. Sənə qarşı qanunsuzluq törədən, istənilən məmurdan qisas almaq sənin haqqındır. Çünki ölkədə qanun qayda yoxdur artıq. İskəndərov deyir, qardaşı təcili yardımla xəstəxanaya aparılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Hadisədən bir neçə saat sonra hökumət yönlü saytlarda Elvin İskəndərovun asma xəstəliyindən əziyyət çəkdiyi və kafedə qəfildən öldüyü barədə xəbərlər dərc olunub. Yazıq dostlar, indi artıq video faktlar çıxıb ortalığa, polis döyə-döyə vəhşicəsinə adamı döyür, aparır, orada öldürürlər, şahid var, qardaşı gözü ilə görübdü. Hakimiyyət deyir ki, ürəyə tutdu, öldü, özünü öldü. Tərtərdə öldürürlər, lom soğub öldürürlər. Toka verib öldürülür, özü öldü, da biz gətmişdik, elə belə çıxanmədik kimi yevişməyə, adam özü öldü. Əzizən vətənlər, bizi öldürürlər, xəbəriniz varmı sizin? Bizi öldürürlər. Yəni, sizi də öldürürlər. Bunu anlaya bilirsiniz, yoxsa yox? Tərtərdə öldürülənlər, zorlananlar, işkəncəyə məruz qalanlar. Gəncədə öldürülənlər, işkəncəyə məruz qalanlar. Toğuzda şəhərlərin həbs olunanlar, döyülənlər, işkəncəyə məruz alanlar, Nardaranda öldürənlər, işkəncəyə məruz qalanlar, şəhərlərin həbs olunanlar, Eurovision adı ilə adamları ömürlü həbsə məhkum edib işkəncə verilənlər, o günləri İran agenti adı ilə həbs olunan dinlər qardaşlarımız, həbs olunanlar, işkəncə verilənlər bizik, sizsiz, bizim şərəf və ləyəqətimizdir. Bizim milli heysiyyətimizdir. Bizim milli şərəf və qururumuzdur, ləyəqətimizdir. Tapdalanır. Tapdalanır, tapdalayırlar, alçaldırlar, öldürürlər və yalan informasiya yayırlar ki, adam xəstədir, gəldi, yıxıldı, öldü. Daxili İşlər Nazirliyi Azadlıq Radiosunun sorğusunda ittihamlarla bağlı məsələyə münasibət bildirməyib. Amerikanın səsini açıqlamasında isə bildirib ki, sərxoş vəziyyətdə olan bir neçə nəfər arasında münaqişə barədə polisə məlumat daxil olub və tərəflər arasında yaranan gərginlik aradan qaldırıldıqdan sonra onlar bölməyə dəvət ediliblər.
Onlardan Elvin İskəndərov bölmənin qarşısında dayandığı yerdə qəfil müvazinətini itirərək yerə yıxılıb. Təcili səyyaslıq görürsünüz, bu məlumatı verir Vilayət Eyvazov. Siz bir əxlaqsız gədə-güdə ilə sizə dövlət idarə eləmək olarmı? Bu Vilayət Eyvazov, bu məlumatı verir Vilayət Eyvazov, deyə adam gəlir, deyəmiş, yıxıldı, öldü. Yıxıldı, öldü. Niyə belə özlərini aparırlar? Çünki iləməliyə bəzsən vətənlər, deyib durmuşam arxanızda, nə hiss eləyin? Tibbi yardım dəvət olunmasına baxmayaraq, Elvin İskəndərov vəfat edib. Həkim rəyinə əsasən, onun ölümünə səbəb qaraciyər sirrozu və ürək tutması olub. Sumqayıt şəhər təcili... İşdirsiniz, adamı döyüb öldürürlər, deyir ki, qaraciyərlərinə təmkin nizamı oğlunu vəhşi dəstə döyüb öldürürlər. Yazırlar ki, soyuq dəmədən ölübdür. Silvana xanım Xaşınmazlı bacımızın oğlunu vəhşi dəstə döyüb öldürürlər. Bax, nə? Adamı atıb öldürürlər, Deyilək, intihar elədi. Və təxirə salınmaz tibbi yardım stansiyasının iyunun 22-sində Elvin İskəndərovun ailəsinin ərizəsinə verdiyi cavabda bildirib ki, briqada verilən ünvana çatdıqda 1-ci polis bölməsinin həyətində Elvin İskəndərov uzadılmış vəziyyətdə aşkar edilib. Müayinə zamanı meyid üzərində sol orta qoltuq xətti 3 və 4-cü qabırğa səviyyəsində 1-2 cm uzunluğunda səthi cızılmış yara, sol arxa qoltuq xətt 4 və 5-ci qabırğa səviyyəsində 1-2 cm diametrlə dərialtı sianotik qan sızma, sol qabırğa altı nahiyədə qarının yan səthində təxminən 15 cm uzunluğunda səthi cızılmış yara, sağ qabırğa altı nahiyəsində qarının ön səthindəki 2 ədəd təxminən 1 və 0,5 cm yaşıllaşmış dərialtı qansızma və sağ qoltuq altı nahiyəsində təxminən 0,5 cm diametrlə 2 dərialtı sianotik qansızma qeyd olunurdu. Ailəsi deyir, xəstəxanaya aparılması üçün özləri təkid etsələr də, morqa onların razılığı olmadan polislərin istəyi ilə aparılıb və ekspertizadan keçirilib. Ekspertizanın rəyində Elvin İskəndərovun qaraciyər sirrozundan öldüyü qeyd olunub. Ailəsi isə bütün bunları qəbul etmir və Elvinin heç bir xəstəliyinin olmadığını deyir. Onlar ekspert rəyindən imtina ediblər və sənədə qol çəkməyiblər. Atamız da rəhməti edib, ata əvəzi qardaşımız idi, işləyirdi, bizə baxırdı. Hamımız evimizi o düzəldib. Bəs indi biz neyəcəyik? Daxili İşlər Nazirliyi Amerikanın səsinə heç bir zorakılığın olmadığını açıqlasa da... Buyurun, dostlar, diqqətlə baxın. Bu nə qədər həyatlı olan sanki. Bu video faktı, bundan qaçmaq mümkün deyil ki. Azadlıq radiosuna daxil olan video görüntüdə polis əməkdaşlarının Elvin İskəndərovu zorakılıqla maşına mindirdikləri görünür. Turxan İskəndərov daha polisə inamlarının qalmadığını və məsələnin araşdırılması üçün Sumqayıt prokurorluğuna müraciət etdiklərini deyir. Prokurorluqdan onlara araşdırmanın başladıldığı bildirilib. Bu şeydə heç bir şey araşdırma orası deyil. Çünki eləməliyik ki, kimi söz veribdir ki, polis səki hakimiyyətdədir, polisi cəzalandırmayacaqdır və heç də imkan verməyəcəkdir. Bu, Avropa tələb edir, özü bilər. Bundan sonra polisin quduzlaşması və xalqın da polis forması geyimi altında gizlənən cinayətkar qruplara qarşı indi sərgilədiyi münasibət olduqsa təbiidir. Dostlar, baxın, Mövsüm Məhmədov adlı Facebook istifadəçisinin yazdığı statusun altında görün, ictimai rəy necə formalaşır. Ramil Sayatlı yazır ki, demək, idarəçilik sistemində özbaşdanlıq həddini tamamən aşıb. Ruslan Qarabeyi yazı çox yaxşı, yəni əzi bilib öldürüblər. Allah şəhidlərimizə bir yazı ki, rəhmət eləsin. Murad Şəfiyev kimdir? O biz ona soruşurlar ki, o döyül, başqa paylaşıbdır, ey, şəhid məsələsi bunun aidiyyatı yoxdur. Yəni, böyle şəhid zad deyil. İrşan Əliyev yazır ki, Allah heç bir şeyi cəzasız və mükafatsız buraxmaz. Polis öldürəndə adiləşibsə, əksi də adiləşməlidir. Bu da Roza Barbaris yazır ki, Rahim Qudiyev, əksi çoxdan adiləşib, yəni polis çoxdan döyüb öldürür. Xalqda polisə qarşı elə difrət yaranıb ki, insanlar belə xəbərlərə sevinir. Heydərizm xalqı nə günə qoydu? Heydərizm rejimi xalqı hər tərəfli qırır. Şad xəbərlər dalbadal gəlir. Baxın, dostlar. Vətəndaş sevinir, polisdə ölmür, deyə bu şad xəbər kimi qəbul edir. Öldür, öldür, bitmir bu şərəfsizlər, bax hələ.
Dostlar, bu ictimai rəydir, bu çox qorxulu bir şeydir. Xalqın oyanışı axarıncı olsun. Axarıncı yox, axarıncı olsun. Bir baxı gör, nə yazıblar? Yəni, yenə də öldürülsün polislər. İndiyə də olanların əvəzini çıxırlar da, Artur Oğuz yazır. Bəhru Səmətli yazır ki, yorumları oxudum, heç kim kövrəlməyib polisin ölümünə. Görün, bu hakimiyyət polis küçükləri vasitəsilə o qədər millətə zülm verib ki, baxın, millət polisə nifrət edir. Bu nifrəti polislərə görə və ya ayəl tutuqları vəzifədən uzaqlaşa ya da xalqa tərəf kesə, bu rejimə qulluq edən polislər ölsə yaxşıdır. Biri yazır, gəbərdir və s. Dostlar, sosial şəbəkələr bu tip yazılarla doludur. Bu çox qorxulu bir şeydir dövlətçilik üçün. Əgər bir dövlət orqanı da asaşı bərpa etməli, asaşın keşində durmalı olan istənilən dövlətin beş sütunlarından biri olan polisə qarşı xalqda belə bir nifrət formalaşırsa, düşünməyə dəyər, düşünməliyik biz. Xalq olaraq da təbii ki, dövlət olaraq düşünmək imkanımız yoxdur ki, dövlətimiz yoxdur. Bu cinayət çətədi keçirib ələ və polis orqanlarına da yeridibdir özünün cinayətkar dəstələrinin xadırı polis geyimindədir olar. Onlarımızı quldurdular. Hamısı 99 fadlan quldurdular. Bu da cinayətkardırlar. Bunlar hər an qoşusunun, sinik yoldaşının cibinə tiryək, narkotik atmağa hazır olan namussuz gədələrdir. Bunlar seçib elə bilər ailədən ən ləyəqəsi adama yıbla polisə. Bunların arasında barmağına sayılası təybəl adamları var. Əslində, baxsam, bilə baxanda, tərbiyyəli adam olma bu rejimə nə əməkdaşlıq ola bilər? Tərbiyyəli adam, ləyəqətli adam bu rejimə əməkdaşlıq eləyərmi? Kimsə deyə bilər ki, nə edin, mən işləmişəm, oxumuşam və işləyib aləmi dolandırmayayım. Mən işləmirəm bu hakimiyyətlə, 30-40 ildir, heç bir əməkdaşlığım yoxdur, ölürəm. Ruzunu verən Allahdır. Tək polis idarəsi deyil ki, Azərbaycanda milyonlarla adam İşləmir, ölürlər. Sən də olardın biri. Ged ailəni az qazan, az ye, amma ləyəqətlə, şərəflə yaşa. Sən gedib 20-30 min rüşvət gedib polisə girəndə, bəllidir ki, sən gedib alçaqlıq eləyəcəksən də. Bəllidir ki, səni məcbur eləyəcək ki, gəti, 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 gəti. Sən də gətmək üçün neyin deməlisən? Onun cibinə nəşə, buna böhtəm, onun yüzə durmalısan, şər deməlisən. Gecə gelib girməlisən, saat 12-də birinə evinə vurub sən it kimi gəbətməlidirlər. Bu təbii bir şeydir. Ona görə də mən o gün nə dedim, bu gün nə təkrar edirəm. Ləyəqət olan adamlar bu hakimiyyətlə bir işləməlidirlər. Bu hakimiyyətlə əməkdaşlıqdan imtina etməlidirlər. Ləyəqət adamlar. Özü bilərsiniz, istəyərsiniz, eləyərsiniz, istəməz eləməzsiniz. Sizə nələr gözləyir, birədən görəcəksiniz, darıxmayın. Bu belə çox getməyəcək, dostlar. Yəni, mənə çox getməyəcək.